Noyabrın 16-sında dövlət sərhədində Ermənistanın təxribatı nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun aşağıda adları göstərilən hərbi qulluqçuları şəhid olub. Leytenant Niftəliyev Ümid Orucoğlu, gizir Cabbarov Orxan Hətəm oğlu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kiçik çavuş Əliyev Natək Yusif oğlu, əsgər Ağayev Elçin Mərifət oğlu, əsgər Əlizadə Elmin Samir oğlu, əsgər Əliyev Elçin Ramil oğlu Əskər Xəlilov Murad Qaliboğlu Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçularımızın yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Döyüşlərdə 10 nəfər hərbi qulluqçumuz yaralanıb. Noyabrın 16-sı axşam saatlarından etibarən Azərbaycan-Ermənistan dövlət sərhəddində vəziyyət sabitləşib. Ermənistanın dövlət sərhəddində törətdiyi təxribat və hərbi avantюра tam iflasa uğrayıb. Əməliyyat şəraiti bölmələrimizin nəzarətindədir. Azərbaycan Respublikasının silahlı qüvvələri ölkəmizin suveren ərazisində xidmətini davam etdirir. Ermənistanın təxribatı nəticəsində yaranmış gərginliyə və qarşıdurmaya görə məsuliyyət tam şəkildə də Ermənistanın hərbi-siyasi rəhbərliyinin üzərinə düşür.